Salam, hörmət tamaşaçı, qanun və icra proqramı, biz yenə sizinlə. Bugünkü mövzumuz çox maraqlı bir mövzudan ibarətdir. Belə ki, Azərbaycan vətəndaşları nikahın pozulduqdan sonra uşaqla bağlı məsələlər, eyni zamanda borçlunun ölkədən bu və ya digər formada çıxılmasına qoyulan məhdudiyyətlərlə bağlı fikrimizi aparacağıq. Mən hesab edirəm ki, irəliyən dəqiqədə çox dəyərli ekspertlərimizlə birlikdə Azərbaycan Respublikasının Konstitusiyasının 28-ci maddələrinə, xüsusilə də icra haqqında qanun 84-1-ci maddəsinin və eyni zamanda da Mülki Prosedural Məcəllənin 157 və 158-ci maddənin əhatə etdiyi normalarla bağlı dəyərli ekspertlərimizdən biz fikir mübahisə aparacağıq. Artıq təhsilin, belə deyək də, orta məktəb təhsilinin sona yetməyinə az qalır və bununla da bağlı xarici dövlətlərdə təhsilin davam etdirən uşaqlar var. Amma bəzi hallarda biz onlara da rast gəlirik ki, orta məktəbi, yəni 11-ci sinif uşaqlarımız 16-17 yaşı olur və bunların təhsilini davam etdirməsi üçün ölkəni tərk etməyə məcbur qalırlar və çox vaxt, belə deyək ki, valideynlərin ümumi razılığı olur və yekunda tərəflərdən biri bu və ya digər formada imtina edir və burada əziyyət çəkən və əzab çəkən, eyni zamanda hüquqları məhdudlaşdırılan az yaş uşaqlar olur. Bununla bağlı mən istərdim ki, bu günləri sizin belə deyək ki, təcrübənizdən, eyni zamanda bu və ya digər formada yaranmış hüquq münasibətləri ilə bağlı fikirlərimi söyləyək. Mən bir aparıcı kimi və eyni zamanda bugün qanun və icra proqramında təhlil olan mövzu çox aktual mövzu olduğu üçün, belə deyək, bəzi hallarda el dilində başa düşülən səviyyədə demək istəyirəm. Sezon gəlir, deyək ki, sezonda gəldi, frankəs falan yerə getdi, bu sezonun mövzusumdur, amma buna baxmayaraq hüquqda bir sezon var. Yəni, bu günlər orta ixtisas məktəblərini bitirən şagirdlər, bəzi insanlar var ki, arzusu var Amerikada, bəzi İngiltərədə, bəzi dünyanın istənilən bir yerində, Rusiya Federasiyasında, Türkiyədə təhsilini davam etdirməyə çalışırlar. Amma əfsusun ki, bugün həbs altında olan, istintaq altında olan və eyni zamanda ölkənin müəyyən səbəblərə görə ölkəni tərk edən, eyni zamanda bugün işğaldan azad olmuş Qarabağ ərazisində hərbi xidmət olan bəzi zabitlərimiz, əskərlərimiz var ki, onların çox ailəlidir və o uşağına qısa müddətdə mobil notariyyətdən istifadə edə bilməyən insanlar da var və o mobil notariyyətə qoşulmayan insanlar da var. Övratlarını ölkədən tərk etməsindən tərəflərin razılaşması biraz məhdudlaşdırır. Mən bu günlər çox dəyərli ekspertlərimizdən bu mövzu barəsində ətraflı məlumat verəcəm. Mirzə müəllim, xoş gəlmisiniz. Çox sağ olun, Əkbər müəllim. Hər həftənin 6-cı günü qanun və icra proqramında siz o həmişə təriflədiyimiz mütəxəssislər dəvət edirsiniz, peşəkarlar dəvət edirsiniz və burada məqsəd bir məsələdən ibarətdir ki, xalqın maarifləndirilməsi məsələsindən gedir söhbət. Doğrudan da biz hüquqşünasların üzərinə düşür ki, biz xalqımıza çatdıraq ki, bu qanun hansı qaydada, necə icra olunur? Çünki qanun və mədəniyyət sözləri bir-birinə sıx əlaqəlidir. Əgər insanın qanunu bilərsən, amma mədəniyyətdən uzaq olarsan, mədəniyyətdə olarsan, qanundan uzaq olanda da yenə bir anlaşılmazlıq yaranır. Sizin toxunduğunuz məsələ, bugün qaldığınız məsələ çox geniş və əhatəli bir məsələdir. Ölkədən getmək, getməmək, yaxud yeniyetmələrin ölkədən getməsinə münasibət. Bu, yalnız ölkədən getmək-gəlmək məsələləri yeniyetmələrlə bağlı deyil. Bəzən insan cinayət törədir, o cinayət törədikdən sonra ölkədən qaçmaq istəyir. Bəzi insanlar ümumiyyətlə, xaricə işləməyə getmək istəyir, amma onların övratları var. Bəziləri istəyir ki, ana istəyir ki, gedəndə başqa ölkədə getsin, yaşasın. Nə qədər ki, onların ailə nikah münasibətləri pozulmuyub, ana ilə ata arasında bir fikir ayrılığı yaranır. Bəzən ata... Elə nikah pozulandan sonra daha ciddi münasibət ondan sonra pozulur. Daha ciddi münasibət pozulur. Hələ pozulmamışdan da belə hallar baş verir. Pozulmamışdan aralarında bu və ya digər dərəcədə narazıq yaranır. Nikah münasibəti pozulmuyub. Ana biraz çox bilmiş deyilir. Məsələ qaldırır ki, mən hələlik gedirəm falan şəhərdə, falan qohumlarım ilə qalacağım, bir ay qalacağım, iki ay qalacağım. Orada problemlər var, Mirzə müəllim. Mən elə bir günləri üç xanımı dəvət etməkdə məqsədim odur ki, biz bəy kimi düşünək və digər tərəfdə xanım kimi düşünsün. Onlar da fikirlərini alaq, sonra biz... Mütləq qaydadır. Xanımlar bu məsələdə daha bizdən həssaslıq. Yox, həssaslığından əlavə, biraz profesionallıq da var. Pərvarə xanım, xoş gəlmişsiniz. Çox sağ olun, Sankt Peterburqdan. Dünya İctimai Azərbaycan Qadınlar Birliyindən, Xan Qızı Natıvan Qrupu Birliyindən gəlmişəm. Könül xanımın təşəbbüsü ilə. Hər birinizə çoxlu salamlarımız var.
Rusiyada yaşasaq da, Rusiyada yaşasaq da, ürəyimiz hər zaman vətənlədir. Şəhidlərimizə Allah rəhmət eləsin, hər an anırıq. Doğrusu, sizin fikrinizdən mən razıyam. Ata öz sərt hərəkətini, sözünü deyə bilər anaya görə. Uşaq əgər ananın yanındadırsa, mənə elə gəlir ki, qanunda dəyişiklik etmək lazımdır ki, ana o evladının gələcəyini düşünüb, onun üçün bir şərait yarada bilsin. Əgər ata yox, mənim evladım heç bir yana, bir ölkəyə çıxara bilməzsən deyə qadağa qoyarsa, onda həlbəttə ki, o evlad atadan da üst çevirə bilər. Ona görə də anaya, yəqin ki, qanunda, özür istəyirəm, mən çoxdan orada yaşamışam, ola bilər ki... Yəni, gəlməkdə siz yəni, o problemə yaşamışsınız, ola bilər, ətrafınız çox, ola bilər, müraciətlər ola bilər sizə. Çox müraciətlər olub, ona görə də biz orada uşaqlar başqa dövlətdə, universitetə, ali məktəblərə qəbul olubsa, biz onlar üçün sübut etmək üçün biz kağız, dokument... Yəni, sənət, rəsmi sənət bəli. Sənət, rəsmi sənət. Gətirmişik, ondan sonra dövlət onu qranisadan, sərhəddən buraxıb, icazə veriblər getməyə. Bunu düşünmək lazımdır. Bunu da diaspora, səfirliklərə, məsəl üçün, bax, belə birliklərə, hansı ki, həqiqətən də biz cəmaata həmişə kömək eləməyə hazırıq. Əhaliyə, bəli. Hər bir əhaliyə, millətimizə. Çünki başqa dövlətlərdir, çox su qanunu bilmir. Bax, bugünləri mən xarici vətəndaşlarla bağlanan nigahlarla bağlı bir mövzu işləmişdim, onun gələcək verişdə də onu işləyəcəm. Xarici vətəndaşdan bağlanan nigah və onun hüquq nəticələri ilə bağlı uşaq hansı ölkənin vətəndaşı ola bilər və eyni zamanda ölkəni tərk edən zaman və nigahın pozulan zaman görüş və ünsiyyətlə bağlı çox ciddi problemlər yaşayırıq. Bu günləri həqiqətən, məsələn, Rusiya Federasiyasında hal-hazırda bizim Mingəçevir şəhərində bizim bir məhkəmə çəkişməmiz oldu. Bəy Rusiya Federasiyasının vətəndaşıdır, uşaqlar orada doğulub, ana Azərbaycan vətəndaşı, nigah burada pozuldu. Uşağın bir mənalı olaraq Mingəçevir Şəhər Məhkəməsi hesab elədi ki, uşaq Rusiya qanunvericinin tələblərinə əsasən qayımlıq və apukunstva deyilər də, qayımlıq və himayə şöbəsinin rəyinəsindən uşaq qaldı ananın yanında. Amma uşaq qız uşağı, anadan ünsiyyətlə bağlı, görüşmə ilə bağlı, bir dəfə gedib gəlmə ilə 1000 manata qədər xərç tutur. Bu hüquq biləsidir. Onu mən sizlə razıyam. Elə şeylər çoxdur. Həlbəttə ki, o uşaq Rusiyanın vətəndaşıdır. Rusiya Federasiyasının vətəndaşıdır. Ata da Rusiyanın vətəndaşı, Rusiya Federasiyasının vətəndaşıdır. Ancaq ərizə verib ayrılmaq qərarına gələn valideyn həmişə o ərizəsində görsətməlidir ki, nə cürə olmalıdır? Uşaq anada mı qalmalıdır, yoxsa atadan? Orada hər tərəfli baxılır, hər qanunda baxılır. Əsasən orada baxılır ki, uşaq ananın yanında qalmalıdır. Rusiyanın vətəndaşı da olsa, Rusiya Federasiyasının vətəndaşı da olsa, ya başqa bir dövlətin də vətəndaşı olsa. Birinci seçilir ana. Sadəcə orada məhkəməyə veriləndə o düzgün yazılmır. Mən boşanıram sözünü deməklə, axı burada məhkəmə baxır, uşaq kimdən qalsın? Ata Rusiya Federasiyasının vətəndaşıdır. Onda da məhkəmə deyir ki, onda uşaq qalır ata ilə. Aydın, mən hesab edirəm ki, uzun müddət ədliyyə orqanlarında işləmiş Nigar xanım və Nizam bu günləri bizim qonağımızdır. Biz də onun burada olmasının səmərəsini istifadə etməliyik və uzun müddət ədliyyə orqanlarında çalışan bir şəxs və eyni zamanda böyük arzularla okyan o tərəfində Azərbaycan xalqını vicdanla, ləyaqətlə qorumağa çalışan və öz bacarığın birini ortaya qoyan bir xanımdır və gələcəkdə Azərbaycan və Azərbaycançılığın və milli qanunvericiliyi üst tutaraq bu günlərin fəaliyyətin inşallah xarici dövlətdə fəaliyyətini davam etdirəcək. Mən hesab edirəm ki, biz Nigar Nizamla gələcəkdə əməkdaşlayan, sizlə də əməkdaşlıq edəcək, necə Könül xanımın bizə əməkdaşlıq edirik. Mən hesab edirəm ki, bu günlər qanun və icra proqramında çox dəyərli, mən dəyər verdiyim ziyalıları və eyni zamanda cəmiyyətimizdə nüfus sahibi olan şəxsləri dəvət etməklə ölkəmizdə və vətəndaşlarımız arasında yaranan hüquqi zidd əməlin aradan qaldırmasının hüquqiyyətin maarifləndirməsi və xüsusilə də vurgulamaq istəyirəm ki, bugün Azərbaycan qanunvericinin təbliği və vətəndaşların maarifləndirməsi ilə bağlı biz burada mücadilə aparırıq. Mən hesab edirəm ki, bugün Azərbaycan teleməkanında Dünya TV kanalının yayınlanan qanun və icra proqramı ikinci bir proqram yoxdur. Hüquq verişi vətəndaşları bu qədər sırf hüquqla bağlı və hüquq bilən insanları dəvət etməklə vətəndaşlarımızı maarifləndirir. Nigar xanım, xoş gəlmişsiniz. Xoş gördük, salamlayıram hər birinizi. Öncəliklə dəvətiniz üçün minnətdaram. Ələ xüsus bu mövzu mənim üçün çox aktual mövzudur. Sizin və cəmiyyətimiz üçün? Bəli, cəmiyyətimiz üçün, xalqımız üçün. Ömrümün ən gənc illərini ədliyyə sahəsində xidmət etmişəm, mətbuat xidmətində. Mətbuat sahəsi də bildiyiniz kimi elə sahədir ki, bütün digər
aidiyyatı qurumlardan müraciətlər, şikayətlər orada işıqlanır. Və işlədiyim dövrdə məsələyə bir gənc məmur kimi baxırdımsa, indi artıq hüquqşünas kimi qiymətləndirməyə çalışıram. Özüm Bəlkə də bir əlavə deyil, ana kimi də baxırsınız. Artıq bəli, ana kimi, yoldaş kimi də qiymətləndirirəm. Mobil notariat dediniz, birazdan ora gələcəm. Çünki elə bura demək olar ki, o tətbiqdən istifadə edib razılıq ərizəsini alıb gəlmişəm. Və işlədiyim dövrlərdə də ən çox müraciətlər sırf uşaqların ölkədən girişinə, çıxışına verilən tərəflər arasından razılıqdır. Eyni zamanda aliment borclarına görə ölkədə giriş-çıxışa qoyulan stoplar barəsində də müraciətlər çox olur. Qadağalarla bağlı. Qadağalarla bağlı, bəli. Burada mənə elə gəlir ki, üç müxtəlif müstəvidə ola bilər bu uşaqların ölkədən çıxışına verilmiş razılıqlar. Əgər boşanma halı baş tutubsa, boşanma halı baş tutmuyubsa, lakin ailə daxili müəyyən ailə hüquq münasibətlərində artıq münaqişə yaranıbsa, yəni qeyri-rəsmi ayrılıq hələ ki, və yaxud da üçüncü bir hal, əgər boşanma yoxdursa, münaqişə də yoxdursa, amma müvəqqəti bir məsafə varsa, yəni ana uşaqla bir ölkədə, ata digər ölkədədir. O halda da təbii ki, bu razılıq ərizəsi... Bax, mənə ən çox narahat edin, siz ədliyyətçilə kimi yəqin bu suallarla qarşılaşmışsınız. Alimentlə bağlı məsələ dərhal icra məhkəmə göndərir icra qruplarına və icra qrupu tərəfin stasiyon və tərəfin 10 gün vaxt vermənə izlətə başlamaq qərarından və ölkə girişin çıxın məhdud qoyur. Mən onu qəbul etmirəm. Mən də onu deyəcəkdim. Əslində, artıq hüquqşünas kimi qiymətləndirəndə, açıqı mən də buna qarşıyam. Nədən? Çünki bərabərlik hüququ deyilən bir hüquq var. Və biz axı bilmirik, həmən, misal üçün, tərəf atadırsa ki, çox vaxt aliment ödəyəcəyər məhz atalar olur. Düzdür, statistik göstəricilərə görə alimentdən yayınan atalar təəssüf ki, çoxluq təşkil edir, amma bu tək Azərbaycanda belə deyil. Və sırf bu statistik göstəricilərə görə dərhal nədənsə icra məmurları bu ölkədən girişə çıxışa qadağa, yəni el arasında dediyimiz stop qoymağa tələsirlər. Halbuki biz bilmirik, bəlkə qarşı tərəf bununla bağlı apellyasiyaya müraciət edə bilər və yaxud da könüllü şəkildə bir dəfəlik bu... Yox, aydın məsələdir ki, bununla bağlı məsələ sıfırlanır. Aliment hissədə dərhal icra olduğuna görə apellyasiya şikayəti verib-verməsinin asılı olmaq onun icrasını dayandırmır. Birbaşa qanunverici bunu tənzimləyir. Amma buna baxmayaraq bu hissədə mən əlavə olunmuş icra haqqında qanunun 84.1-ci maddəsində, yəni defisit 1-ci maddəsində əlavə ilə bağlı ölkəyə giriş çıxışın məhdudlaşdırılması ilə bağlı. Mən bunu qəbul etmirəm. Bu, mənim vəkil və hüquqşünas kimi düşüncəmdir, bir aparıcı kimi mənim düşüncəmdir. Mən hesab edirəm ki, insan əvəzləşdirə bilər. Məsələn, olur icraatımızdakı, məsələn, evin qiyməti olur 50 min, öz payına üçün 25 minin imtina edib xanım xeyrinə və onun alimətdən əvəzləşdirir. Belə şeylə də rast gəlmiş. Yeri gəlmişkən sözü gedən qanunda, icra haqqında qanunun 84.1 maddəsində qeyd olunub ki, icra məmuru əsaslandıraraq belə bir təqdimat hazırlanır. Bu da məhkəmə müstəvisində. Məhkəmə müstəvisində və dərhal borclu, eyni zamanda tələbkar, eyni zamanda icra hakimiyyəti orqanları da barədə qanunlaşlandırılır. Hörmət tamaşaçılar, bizim artıq belə deyək ki, çox dəyərli daimi qanun və icra proqramı eksperti olan Esmin xanım Rızayevə artıq belə deyək ki, vəkilliyin bir addımındadır. İkinci imtihandan uğurla keçdiyinizə görə sizi qanun və icra proqramı ailəsi adına təbrik edirəm. Mən hesab edirəm ki, artıq sizə akademiyada təlim qalıb da. Üçüncü təlimdəsiniz. Təlimə dəvət olunmuşsunuz, hələ gözləmdir. Artıq bitir təlim. Təlim bitir. Mən sizin andışma mərasiminizdə xüsusilə də operatorumuzla birlikdə onu mən işıqlandıracağım. Biz hər zaman keçirilən imtihanlarda və onun eyni zamanda da nəticələr barədə biz elanlar yerləşdiririk və xüsusilə də orada biz qanun və icra proqramı çəkişlər edirik və bugün bizim qanun və icra proqramının daimi eksperti olduğumuz üçün və qısa müddətdə vəkili fəaliyyətini seçdiyiniz və peşə fəaliyyətini bizim sırada davam etdirəcəyiniz nəzərə alaq, sizi təbrik edirəm. Artıq siz vəkilin bir adımdasınız. Esmin xanım, xoş gəlmişsiniz. Xoş gördüm, çox sağ olun, gözəl təbrikə görə. Amma Mirzə mənim dedi ki, həmişə gecikir Esmin xanım. Yox, vaxtında gəlmiş. Yox, dedi gecikir də. Bizdən gecik gəlir, gecikmir. Hə? İnşallah ki, hər zaman yanındasınız və orada da yanımda olacaqsınız. Bu xoş, xoşbəxt günümü mənimlə bölüşəcəksiniz. Həqiqətən mən bu yola asanlıqla gəlməmişəm. Nəyin siz, bütün vəkil dostlarımız, vəkil bacı qardaşlarımız, hamısı üç mərhələdən keçib, əziyyət çəkiblər, oxuyublar, elmə sahib olurlar və dövlətin müəyyən edildiyi o meyyarlar keçəndən sonra yüksək göstəricilərinin vəkili fəaliyyətinə dəvət olunurlar. Bəli.
Və bir daha təşəkkür edirəm ki, məni dəvət eləmisiniz. Aktual mövzudur hər zamanki kimi. Və Konstitusiyanın 28-ci maddəsinə şərh vermək istəyirəm ki, burada yox, kim fikir bildirir? Fikir bildirir. Sonra deyilər ki, kimin ki Konstitusiya Məhkəməsi buranın normasına? Bəli, artıq şərh edilmiş bir fikri demək istəyirəm. Yəni, subyektiv fikrini söyləməsi, o maddə bizə nə verir? Bəli. Açıqlamasın. Başa düşdüyümüz qədər. 28-ci maddədə qeyd olunub ki, hər kəsin azadlıq hüququ var və Azərbaycan Respublikası ərazisində hər bir kəsin azad hərəkət etmə, özünə yaşayış yeri seçmə və Azərbaycan Respublikasını tərk etmə kimi hüququ göstərilib və təbii ki, vətəndaşların Azərbaycan Respublikasına heç bir maneçilik törədilmədən qayıtma hüququ da var. Öz vətəninə, bəli. Və, bəli, o, bu norma sırf Azərbaycan vətəndaşlarına aiddir. Bəli, ona görə də vurguladım ki, Azərbaycan Respublikası vətəndaşın Azərbaycana geri dönməsinə heç bir maneçilik törədilə bilməz. Və burada nəyə qeyd eləmək istəyirəm? Bu maddə təbii ki, uşaqlara da şamil olunur. Biz bilirik ki, Konstitusiya və Ailə Məcəlləsində qeyd olunub ki, nigah könüllü ittifaqdır, amma bilirik ki, əfsuslar olsun ki, nigahlar bəzən nigahın ləğvinə də gətirib çıxara bilər. Ana və atanın boşanması, nigaha xitam verilməsi bu heç də hər hansı bir şəkildə uşağın mənafeyi ziddinə ola bilməz. Yəni, necə ki, onların hüquqları var uşaqları qarşısında, eləcə yəni, Azərbaycan dövləti qoşulduğu bütün konvensiyada az yaşlı uşaqların münasibəti uşaqları üst hesab olunur. Bəli, uşaqların mənafeyi həmişə üstün hesab olunur. Və qanunverici konstitusiyada da qeyd olunub ki, ilk növbədə uşaqların qayğısına qalmaq, tərbiyə etmək, böyütmək dövlətdən qabaq valideynlərin borcudur. Yəni, valideynlər ilk olaraq, bəli, amma daha sonra təbii ki, dövlət buna xüsusi himayə edir və diqqət göstərir. Lakin bəzən görürük ki, valideynlər öz mənafələrini güdərək, özlərinə qisas almaqmı, hər hansı bir problem yaratmaq naminəmi uşaqların da hüquqlarını pozmuş olurlar. Amma biz hər zaman nə demişik, uşaqların təbii ki, təhsil alma hüququ var, istirahət etmə. Təbii ki, hər hansı vətəndaşın, Azərbaycan vətəndaşının təhsil alma hüququ var. Bəli. Özü ödənişsiz, yəni belə deyək ki, qanunda ödənişsiz nəzərdə tutulmuşdur daha illər öncə. Artıq o ödənişli məktəblər belə deyək ki, aldıqdan sonra onlara artıq belə deyək ki, dövlət özü müəyyən elədiyi güzəştə ailələrə şamil edilir. Bəli. Və burada artıq uşaqlar bəzən sağlamlıq imkanları ilə də bağlı ölkədən xaricə getmə məcburiyyətinə qalır və bu zaman nigahın pozulmuş tərəf, hansı ki, uşaq onun himayəsinə qalıb, bəzən məcbur qalır məhkəməyə üst tutur ki, yəni qarşı tərəf imkan yaratmır. Yəni, sülh yolu ilə bunu həll edə bilməyəndə artıq uşağın ölkədən çıxışını məhkəmə qaydasında tələb şəklində qoymalı olur və bu da müvəqqəti təmin tədbiri şəklində həyata keçirilə bilər ki, bu dərhal baxılan məsələyə aiddir. Və təbii ki, valideynlər yaxşı olardı ki, bunu sülh yolu ilə həll eləsinlər. Çünki uşaq heç bir günahı yoxdur uşağın valideynlərinin nigahda olub-olmamasına. Və uşağın sağlamlığında, təhsilində hər hansı bir problem yaranarsa, məncə bunu artıq onlar mütənasib şəkildə həll etməlidirlər. Amma bilirik ki, bəzən bu problem yarandığı zaman dövlət bunu həll edir və bununla bağlı artıq qərarda çıxarda bilər məhkəmələr. Ölkədən çıxışına qadağan olunması və ya ölkəyə girişinə qadağan olunması azadlıq hüququnu pozduğuna görə məhkəmə bəzən bu kimi müvəqqəti təmin tədbiri ilə bağlı verilən ərizələri təbii ki, həll edir və dövlətimiz... İndi, o isə mən aydınlaşdıracaq. Mən istəyirdim ki, Konstitusiyanın 28-ci maddəsində tutma, həbs alma və azadlığın məhdudlaşdırılması ilə bağlı məsələdə. Mirzə müəllim. Hörmətli hüquqşünaslar, hörmətli aparıcı. Mən sizə bir söz deyim. Bu hüquqşünas İsmirə xanım Rzayeva çox ciddi bir məsələyə toxundu, amma üstündən bilmirəm, qısa keçdi. O azadlıq hüququnun məhdudlaşdırılması məsələsi çox ciddi bir məsələdir. Amma hələ də mən başlanğıcda dedim ki, bu mədəniyyətlə bağlı məsələdir. Bu qadınların boşanması, uşaq məsələsi. Orada çox ciddi bir mədəniyyət tələb olunur. Çünki niyə? Qanunda ziddiyyət bizim qarşımızda bir ziddiyyət var orada, bir çatışmazlıq var. Bu hələ də qanunvericilikdə bir boşluq kimi qalır. Məsələn, 5 yaşında uşaqdır, artıq ayrılıblar, məhkəmə də uşağı verib anaya, uşağın artıq 7 yaşı var, aliment də əks tərəf alimentinə verir. Birdən bu qadın həyatında bir dəyişiklik yaranır, buna xaricdən bir iş təklif olunur, bu getməlidir ora. Bu 5 yaşında, 7 yaşında uşağı qov getirilir, gedirsə uşağı da öz yerindən aparmalıdır. Aparanda qanun deyir ki, yox, sən gəli əriyin razılığını alasın. Axı, bunlar artıq ayrı-ayrı adamlardır, uşağın da saxlanması buna həvalə olunur.
Ərinin razı qalanda ərinin uşaq xüsusi mədəniyyəti lazımdır ki, fikirləşək, verim, verməyim, gəl. Yox, ondan da əlavə. Əri bunu gəlir, verir. Uşaqım ki, hesab edək, bax, hesab edək ki, ər birimiz, ikimizdən birimizdir. Mənim keçmiş həyat yoldaşım, mənim az yaşlı qızımı, 5 yaşlı uşağımı Türkiyə və dünyanın hər hansına payı ailə quracaq, o uşağın niyə onun yanında tərbiyə almalıdır mənim uşağım? Yo, bax, mən, bu da ziddiyyət var da. Ziddiyyət var, əks ziddiyyət də var burada. Axı bu uşaq verdi vanıya, hər gün, gündəlik ana bu uşağın əziyyətini çəkir. Bütün, arada biraz pul alimenti verməklə bütün məsələlər həll olunur ki, əsas uşağın əziyyətini çəkən şəxsdir. Onu da elə verirdilər axtı ya, onda aniyə aid olacaqdır. Bu ana indi bütün onun azadlıq hüququ burada məhdudlaşır. Əgər bunun əri deyirsə ki, yox, mən icazə vermirəm, aparsın xarici uşağı, bu ana neynəsin, ömründə bir dəfə yaxşı bir təklif alıb, o təklifə görə gedib həyatını dəyişəcək, yüksək maaş alacaq, mən nə bilim, yüksək status əldə edəcək. Bəlkə uşağın gələcəyi orada daha da yaxşı olacaq. Daha da yaxşı olacaq. Nəyə görə bir atanın əgər etimaldir, pərvərdəyə etimaldir. Mən sizinlə razıyam, əksdir. Yox, mən bu təcrübədən deyirəm. İstəyən ata, bax, sual verə bilər. Yoldaşın bax, mı? Sual verə bilər, sualla cavablar. Sizin qızınız, belə deyək ki, boşanır. Komfortlu bir ailədə yaşayan qızınız boşanır və az yaşlı uşağı var, 10 yaş uşağı var və uşağın götürüb gedir Amerikaya bir dəfə yaşamağa. Onun həyat yoldaşı, o qızın gedib orada hansı mühitdə, necə ailə quracaq, necə yaşayacaq, o mühitdə qızının formasyonu razı deyil. Axı biz milli dəyər və üst hüquqlarımız var, mental dəyərlərimiz var. Ona görə də var pasolstva deyirəm də. Səfirlik, bəli. Səfirlik var. Sonra texnik tərəfini deyirsiniz, mən mənəvi tərəfini soruşuram, mən sizə. Mənəvi tərəfdən əgər bu uşaq, ana bu evladını yaşatmaq istəyirsə, yaşadacaqsa, bu Azərbaycanda da olsa, xaricdə də olsa, siz evladı üçün mi? Canını verir. Siz bilirsiniz, bak, Azərbaycan Respublikasının Miqrasiyada qanun 11.2-ci maddəsini dəyişir yol. Milli Məclis tövsif olunur. Buyurun. Çox üzr istəyirəm, yaşca mən burada hamıdan kiçiyəm. Yox, burada biz... İcazənizlə mövqeyimi bildirəcəm. Yəni, siz də mövqeyinizi bildirəm. Yəni, mən, əsas mənim üçün texniki tərəflər deyil. Amma axı, hüquq adət və ənənələrdən üst tutulur. Amma adət və ənənələrdən götürür o hüquq. Mən sizlə yenə razıyam. Mən özüm iki uşaq böyütmüşəm, tək canıma. Mən yoldaşımın fikrinə qalsa, onda oturub qalmalıydım. Mənim iki uşağım var, üzr istəyirəm. İki oğlum var. Kiçik oğlum mənim dövlət işində işləyir. Heç kim də bilmir nə işləyir. Böyük oğlum həkimliyi qutarıb. Mən yoldaşımın fikrinə qalmış olsaydı, onda mən heç ara getməyəydim. Mənim oğlum da hardasa bir fəhlə işləyəydi. Ana, əgər, mən özüm akademiyanı qutarmışam, yenə də üzr istəyirəm hər kəsdən. Ana, əgər düşünürsə, balasının gələcəyini, onu dünyanın harasına da aparsa, ovcunun içində saxlayacaq. Bu anadır, canından ayrılmış candır. Niyə elə qanunla baxılır hər tərəfə? Aydındır, buyurun. Hörmətli vəkillər məndən daha yaxşı bilər. Əkbər müəllim, siz də həmçinin konstitusiya olunan son dəyişikliklər, qərarlar, eyni zamanda miqrasiya haqqında qanun. Bildiyimə görə, son qərara əsasən, əgər məhkəmə qərarı tam olaraq uşağı kiminsə tərəflərdən birinin himayəsində saxlayıbsa, o zaman digər tərəfin artıq razılıq ərsəsi. Bəli, bu artıq tövsif olunub Milli Məclisə. Milli Məclisə tövsif olunub ki, miqrasiya qanunu 11.2-ci maddəsini dəyişilir. Mən keçən verilişlərimizə... Düzgün də fikirləşdirib, düzgün də dəyişilir. İndi bax, mən nəyə görəm, o düzgün fikirləşdirib. Biz o hüquq beyin mərkəzinin fikrini biz təhlil edirik, amma münasibət bildirə bilərik. Mənim konstitusiya hüququmdur. Konstitusiyanın 47-ci maddəsində mənim fikir və söz azadlığım var. Mən bu günləri, məsələn, keçən verilişdə də əlimi ürəyimin başına qoyub minnətdarımı bildirdim Cəbrayıl rayon məhkəməsinin sədri Tural Nüsrətova. Bizdə belə bir kazus yaranmışdı. Uşağın 17 yaşı var, ana bilet alıb, uşaq yüksək balla Türkiyənin 7 universitetindən daxil olub. Ata da razılığa gəlir ki, hə, mən razılıq verəcəm. Sonradan ata fikrini dəyişir ki, sənə aliment borcun var, sən aliment borcuna imtina et. Mən uşağa razılıq verim, ölkəni tərk eləsin. Zəng elədi, gecə yarısıydı, mən başqa vəkillərə zəng elədim, ümumi bir mənzərə yaratdıq, neyniyə, nə qayaraq, bizim ancaq ağlımıza bir variant gəldi. Bu günləri MTT deyirik də, el arasında müvəqqət təminat tədbiri. Mən nəyə görə Cəbrayıl rayon məhkəməsinin həm hakimi, həm sədri Tural Nüsrətova minnətdarımı bildirirəm. Tural müəllim MTT verdik, onu dərhal təmin elədi. Bir ay müddət qoyduq, qanunverici dəyişiklik olub. Qanunverici də, yəni biz uşağın ölkədən getməsi üçün atasının razılığını alması ilə bağlı. Biz bilirik, əgər biz iddia icraata qaydasında baxılsa, bizə 3-4 ay vaxt lazımdır indiki qanunvericinin tələblərinə. Amma Allah razı olsun. Məsələn, bu günləri nə qədər mən qanun və icra verişinin aparıcısıyam,
o mövzunu hər zaman yeri gələndə misal çəkəcəm. Cəbrayıl rayon məhkəməsinin hakimi və sədri Turan Nusrəddin, Allah razı olsun, MTT-ni təmin elədi və bir ay vaxt qoydu. Və bir ay vaxt qoyandan sonra biz uşağı yola saldıq, getdik, sərhət qoşunlarında biz problemimiz oldu. Sərhət qoşunlarının əməkdaşlarının çox hüquqşünas olmadığına görə, və onlar bizə dedilər ki, yox, burada qərardan kimsə şikayət verə bilər. Mən də dedim ki, əzizim, hörmətli sərhətçimiz, sənin o geyiminə, davranışına mən hörmətlə yanaşım. Qərarda nə yazılır? Oxuyur. Qərar dərhal icra edilsin. Deməli, bu dərhal icra edilsin sözü varsa, deməli, siz və biz Azərbaycan Respublikasının adından çıxan bütün qərar, qərardatlar, məhkəmə əmrləri, qətnamələri, hökmlərə biz nə yanaşmalıyıq? Sayğına yanaşmalıyıq. Bir mənalıdır. Buyurun. İcra olunmalıdır. Məsələ burasındadır ki, bu elə bir ciddi mövzudur ki, Həm də həssas mövzudur. Hər həm bir subyekt işir. Bax, xanım özünü misal çək ki, mən həyat yoldaşıma uysaydım, onun fikrini oturup durursaydım, mənim iki uşağımın büyünləri üzr istəyirəm, yəni aşılamaq kimi düşünməsin. Başqa sahədə gedərdim. Mən də Azərbaycanlı qadınım. Mən sadəcə üzr istəyirəm. Mən Azərbaycanlı qadınım. Rusiyada yaşasam, mən anayam. Əsas da bizim adət-ənələlərimiz, bizim mindalitetimiz, biz evladımız üçün həyatımızı yandırırıq. Nəyə görə mənim uşağım gedib atanın sözünlə, atanın əmrinlə haradasa nəsə işləməlidir? Əgər uşağımda bilik varsa, düşüncə varsa, ağlı, tərbiyəli uşaqsa, oxuyubsa, uşaq getməlidir. Buna birinci dərəcə... İnkişaf eləməlidir, təsir davam etdirməlidir, bəli. Hər şey irəli gedir. Dünyanın bir neçə ölkəsində bu məsələ bu formada araşdırılıb ki, ana uşağa yaxşı baxa bilər, ata uşağa yaxşı baxa bilər. Və bunu seçim eləyiblər. 100 nəfərdən, hər ölkədə 100 nəfərdən ibarət ailə götürülür. Və bunları yoxlayıblar ki, bax, 100 nəfər elə bil ki, ana saxlı 100 nəfərə baxın. 100 nəfər təcrübə göstərir ki, hamısının təcrübəsini göstərir ki, analar atalardan daha yaxşı və daha qayğılı uşağa baxır. Hər cəhətdən, istər geyiminə, istər qorunmasına, istər saxlanmasına, yeməyinə, içməyinə, tərbiyəsinə, hər bir cəhətdən anaya üstünlük verilib. Ona görə də bəzən düzdür, siz deyirsiniz, milli mentalitet bizim milli, yalnız Azərbaycan xalqının yaxud bizə oxşar xalqların milli mentalitetinə görə biz qaydaları dəyişə bilmərik. Təcrübə, dünya təcrübəsi göstərir ki, ana uşağa daha yaxşı baxır, nəinki atalar. Mənim özümdən götürür. Mən heç vaxt inanmıram ki, mən uşaqların anasından yaxşı, mən onlara baxa bilərim. Baxmayaraq ki, uşaqlarımı sevirəm, onlara hədsiz məhəbbətim var, hədsiz istəyim var, bağlılığım var. Amma bəzi xırda məqamlar gözümün qabana gəlir, görürüm ki, heç mənim ağlım əlməzdir. Bunun anası bunu düşünür. Üzmə çirib ki, bu haradan bilir bunu? Mən real bir fikir bildirmək istəyirəm. İlk olaraq həmin hakimiyə çox böyük dərin təşəkkürünü bildirmək istəyirəm, Tural müəllimə. Çünki həqiqətən ədalətli qərarda nə barədə? Burada artıq uşağın mənafiyi gedir. Uşaq təhsil alacaq gələcəkdə, bunun harası pistir. Amma bəzən atalar aliment öhdəçiliyindən yayınmaq üçün bəzi xoşa gəlməz əl atırlar addımlara. Variantlarını sifadə edirlər. Hansı ki, mənim özümə şəxsən zənglər olur, bəzən atalar zəng gəlir ki, mən deyir, gedib uşağı adımdan çıxartsam, atalığı, yəni imtina etsəm, aliment öhdəçiliyindən yayınmış olacaqmı, yəni məni azad edəcəkmi bu? Yəni, bunu düşünən atalar düşünmürlərmi ki, gələcəkdə uşaq böyüyəcək, hər hansı bir vəzifəli olacaq, deyirsiniz, xaricdə gedib qəbul olunub. Həmin uşaq öz atası haqqında bir il qalıb da aliment üçün. Nə düşünəcək? Bu ata, ananı da indi tərif edəcəm, ata düşünməlidir ki, övladım xaricə gedir, hər övlad da elə bərəkətli övlad olmur. Hər övlad da elə baş uca qaldıran övlad olmur. Düşünməkdən ki, nə yaxşı ki, mənim övladım xaricə gedib. Üzümü ağ edib, təhsil alacaq və yardım edib, daha çox maddi yardım edib. O gedir özünü düşünür ki, alimentim kəsilsin, ged alimentdən imtina et və mən artıq icazə verəcəm. Və o halda çox tərifə layiqdir həmin qərardadır çıxardan hakim ki, uşağı düşünür. Bizdə dövlət həmişə uşağın hüquqlarını daha üstün düşünür. Və uşaq da təbii ki, ali təhsili qayıdacaqsa, artıq valideynə xeyirdir bu. Ananı nəyə görə tərifləmək istəyirəm? Ana öhdəsində saxlayır və bugünkü gündə məcburdur məhkəmələrdə qalsın ki, mənim uşağım təhsili alacaq və mən gedim artıq bir daha yoldaşımla məhkəmələrdə çəkişməli olum. Yəni, burada artıq mövqe ortaya çıxır ki, ana necə mübahisəli məsələlər qaldırır, ata necə? İndi bax, mən biraz genişləndim. Məsələn, bizim yetərincə məhkəmə təcrübəmiz var və mən uzun müddət məhkəmələrdə işləmişəm və özüm, məsəl üçün, Mirzə müəllim hakim olub, biz günlər müdafiəçiyik, mən hər zaman
qarşı tərəfdən artıq bilməyə özümə öhdəlik bilmişəm ki, mən məsələn Nigar xanımdan artıq bilirəm bəzi şeyi. Mən onun qəbulunda olanda, onunla ünsiyyətdə olanda mən ondan artıq danışım və artıq sübut edeyim. Yəni savad, elm, düşüncə biraz geniş olmalıdır. Bax, istər ər-arvad olsun, istər hüquqi şəxslər olsun, istər kommersiya mübahisələri olsun. Mübahisənin predmenti var dövlət əmlakdır. Bir mənalı. Əgər iki kommersiya şirkətlərinin arasında müqavilə varsa, müqavilənin şərt tərəfi pozulursa, hüquqi vəzifələr icra olunmursa, burada nə yaranır? Öhdəliyin icrası ilə bağlı var dövlət əmlak. Var dövlət əmlak, var dövlət əmlak. Amma bu təhsillə bağlı məsələ. Birbaşa uşağın inkişafı ilə bağlı məsələdir. Burada istəyirəm biraz dərindən düşünək. Biz bizim deyəcəyimiz hər bir söz cəmiyyət üçün bir mesajdır. Əgər bu günləri mən öz həyat yoldaşımla uşağımın təhsilini məhdudlaşdırması ilə bağlı mən mücadilə edirəm, o isə mücadilə edir. Mən məhdudlaşdırmaya da müraciət edirəm. O inkişafı ilə mücadilə. Bu yanaşma, bu belə deyək ki, yanaşmanın özü mən qəbul etmirəm. Buyurun. Mən burada yenə bərabərlik hüququna və eyni zamanda gender bərabərsizliyinə toxunmaq istərdim. Düzdür, xanımın sözündə çox böyük həqiqət var. Az öncə mən özüm də qeyd etdiyim kimi. Aliment ödənişindən yayınmaq üçün hər yola əl atan atalar da tanıyırıq. Amma eyni zamanda uşaq himayəsindən kifayət qədər yaxşı gəlməyən analar da var nə yazıq ki cəmiyyətdə. Ona görə bu tip münaqişələrdə mənim özümə də müraciət ediblər. Misal üçün bir case deyim sizə. 14 yaşlı xanımdır, qız uşağıdır, yəni az yaşlı bir uşaqdır. Atası tamamilə etiraz edir bunun ölkədən kənara çıxmasına, amma anası bunu zəruri hesab edir. Təbii ki, burada sağlamlıqdırsa, müəyyən bir xəstəlikdirsə, Allah iraq eləsin və yaxud da idman və təhsil olimpiadadırsa, bura mümkün qədər anlayışlı yanaşmaq lazımdır təbii ki. Amma mental dəyərlərimizi də nəzərə almış olsaq, mən düşünürəm ki, burada hər iki tərəf özünə görə haqlı olmuş ola bilər. Yəni, az yaşlı qız övladını xaricə, çox uzaq olmasın, misal üçün, Türkiyə ölkəsinə buraxmaq istəməyən ata, bunun üçün əlindən gələn bütün imkanları səfərbər edən ana. Amma və lakin burada ümumi məxrəc harada toxuşmalıdır, yenə də az yaşlı qız uşağının maraqlarıdır. Bax, üçünüz də xanımsız, dəyər verirəm, verişimin belə deyək ki, bu günlərim əvvəz olmaz ekspertlərsiniz. Bax, mən Pərvanə xanıma bu sual verəcəm. Xahiş edirəm, qısa və səmimi sual verəsiniz, sabah verəsiniz. Bugün cəmiyyətimizdə yetərin vaxtı-vaxtında aliment alan xanımlarımız var. Amma yetərincə də o alimenti ödəyən kişidən uşağın ünsiyyətini kəsən qadınlar var. Buyurun. Bu çox düz deyil. Heç düz deyil. Əgər o ata aliment verməsə də, şəxsən mən almamışam. Mən heç vaxtda evladımı, yoldaşımı keçmişim. Da indi də yoldaşım yoxdur. Təkəm uşaqların atası. Uşaqlarımın atasına, məsəl üçün, qadağa qoymamışam ki, sən mənim uşağımla görüşəm. Nə də olsa, o onun evladıdır. Uşaq böyüyəcək, gələcəkdə ananın üzünə gələcək. Atam pis idi, sənə nə olmuşdu? Bugünkü gündə özü böyüyür. Bəlkə sizin məntiqinizdə yanaş, atam pisdi, qoy elə pisi gedir öz gözü ilə görsün də. Gedib görür. Şəxsən, mən elə qadınlara, mən şəxsən o qadınlarla razı deyiləm. Gedib uşaq atasını istədiyi vaxtı görməli. Buna görə deyirdim, mədəniyyət lazımdır. Esma xan, buyurun, xanım kimi fikir düşünürsünüz? Vəkil kimi yox, müdafiəçi kimi yox. Düşünürəm ki... Həyat yoldaşınız, bax sizə münasibət söyləyin, həyat yoldaşınız vaxtı-vaxtı alimentini verir, amma siz uşağı onunla görüşmək üçün məhkəməyə başvurmaq və ünsiyyəti məhdudlaşdırırsınız. Saat və saat verirsiniz. Bu dəfə kişi tərəfdən çıxış eləmək istəyirəm. Yox, bir ana kimi. Ana kimi səhv edir, təbii ki, çünki övladın tərbiyəsində ananın da, atanın da rolu olmalıdır. Biz həmişə deyirik ki, quş bir qanadla uça bilməz. Yəni, iki qanad olmalıdır. İstər nigahda olsunlar, istər bu nigah artıq pozulmuş olsun, uşağın atası da, anası da olmalıdır. Və normal, sağlam düşüncəli atadan danışırıqsa, alimenti vaxt-vaxtında ödəyir, uşağın tərbiyəsində məşğul olmaq istəyirsə, təbii ki, ana burada səhv eləyir. Çünki Konstitusiyada da qeyd olunub ki, Ailə Məcəlləsində də qeyd olunub, ata və ananın bərabər hüquqları var uşaq üzərində və bərabər də öhdəçilikləri, vəzifələri var. Və uşaqla ünsiyyət etmə necə atanın, necə ananın... Nənər tərəfdən, sizin fikriniz qısa və konkret. Hər ikisinin hüququ var uşaqla ünsiyyət etməyə və qadın bir mənalı olaraq səhv edir. Mən düşünürəm ki, bu halda qadın bir mənalı şəkildə sui-istifadə edir və öz övladının, fərq yoxdur cinsindən, yaşından, irqindən və s. dini müstəvisindən, atası ilə görüşünə müəyyən məhdudiyyətləri yaratmaqla onun gələcək natamamlıq psixoloji sindromlarına... Bax, bizim biz dəyər verdiyimiz Şamaxıdan bizim bir ailə var.
onlar hər yerdə bizim qanun və icra proqramına baxır, onlar bizim hal-hazırda efir arxasına baxır. Adlarını çəkməyəcəm, çünki məhkəmə mübahisəmiz gedir. Bəy vaxt-vaxtdan alimenti verir. İcra hakimiyyəti, 3-4 dənə icra hakimiyyəti, qəyyəm və himayə şöbəsi hesab edir ki, uşaq atasıyla görüşməlidir. Yasaman rayon icra hakimiyyəti də verir, Nərmanov rayon icra hakimiyyəti də verir və eyni zamanda Şamaxı rayon icra hakimiyyəti də verir, Göyçay rayon icra hakimiyyəti də verir. Bu ailə bax, elə bütün respublikanı belə gəzmişik, bütün rayon icra hakimiyyəti müvafiq təşkilatları, yəni bu işdə üst hüquqa malik olan, rəy verən təşkilatlar belə bir qərar verir ki, uşaq atasıyla görüşməlidir. Və vaxt-vaxtdan aliment ödənilir, amma əfsus olsun ki, bugünə qədər süni maneələr bax yarar. Ona görə sual verdim sizə. Mirzə müəllim, Konstitusiyanın 28-ci maddəsində azadlıq. Tutma, həbs alma, azadlığın məhdudlaşdırılması ilə vətəndaşın ölkəyə girişi qadağanı. Tutma nədir, həbs alma nədir və azadlığın məhdudlaşdırılması nədir? Biz sözü gedən mövzuda. Yəni siz biz yaxın olduğuna görə. Birdən belə kənarlaşdıq. Yox, elə mən xanımlar. Amma bu onun bu məsələni elə dediyimiz məsələnə bağlılığı var. Fikrinizi söyləyin. Tutma, həbs alma, bir də azadlığın məhdudlaşdırılması. Tutma məsələsi belə bir şeydir ki, hər hansı bir vətəndaşın hərəkətlərində şübhəli bir məqam meydana çıxanda dövlət orqanları, polis əməkdaşları, vətəndaşı hər hansı bir cinayətin törədilməsi şübhəli, yəni, şübhəli hesab edirsə, şübhəli hesab edirsə, səhər qoşununda onu dəvət edir. Milli Təhlükəsizlik Nazirliyinə, Kömür Komitəsinə, yəni bütün dövlət orqanları deyim. Yəni polisə deyəndə İlham Fikirçinin polis adamları məşğul olur. Polis əməkdaşları daha geniş. Vergiçiləri də saxlaya bilər. Burada söhbət olurdu, bizdə 9 istintaq orqanı var. Bəli. Onun 9 istintaq orqanı tərkibində 9 təhqiqat orqanı var. Bəli, istintaq orqanları var. Ona görə də biz bunu məhdudlaşdıra bilmərik. Buna desək ki, inzibati orqanlar daha geniş məfhumdur. Amma bu işlə bu məcburi tədbirləri həyata keçirən dövlət orqanları məlumat alanda ki, ona aid isə də hardasa vətəndaş cinayət törətməyə hazırlaşır. Şübhəli bilinir. Şübhəli bilinir. Onun dəvət edirlər, onun üzərində o şübhəli faktları, açıq aydın şübhə törədən faktlar mövcudsa, şübhəli şəxs kimi saxlayırlar. Şübhəli şəxs kimi saxlayırlar, niyə saxlayırlar? Bu şübhəli şəxs kimi saxlamaq 48 saatdan artıq davam eləmir. 48 saat ərzində. Amma 24 saatda proses rəhbəri həyata keçsə, prokuror da məlumat verməlidir, bəli. Mütləq qaydada, o prokurorun nəzarəti mütləqdir. 48 saat ərzində müəyyənləşdirirlərim ki, şübhə realdırmı? Realdırsa, artıq məhkəmə müsəssəsi çıxarır. Onun məhkəmə müsəssəsi, onun orada məhkəmə işin hallarına asılı olaraq yüngüllüyündən, ağırlığından, işin hallarına asılı olaraq mahiyyəti ilə bağlı, bəli. Həbsdə verə bilər və azadlığını məhdudlaşdıra bilər, yaxud müvəqqəti ev tutanlığı da verə bilər kənara çıxmaq üçün. Yəni, bu şey hakimin özünün o işin hallarından asılı olan mülahizəsinə asıldı. Bütün bu halları nəzər alanda bu şübhəli şəxs kimi gətirirlər, 48 saat onu yoxlayırlar, 48 saat sonra onu çıxarırlar məhkəməyə, məhkəmə ona həbs qərarı verir, yaxud vermir, buraxır ki, bu o qədər təhlükəli adam deyil. Çünki hər bir insana o vaxt həbs edirlər ki, o ictimai təhlükəli hesab edilsin. Şəxs ictimai təhlükəli hesab edilmirsə, onu həbs eləmək olmaz. Ümumiyyətlə, həbs etmə məsələsi çox ciddi məsələdir. Bəzən görsən, bizdə yaxud digər bəzi hakimlər götürürlər vətəndaşlar arasında boş müqaviləsinə görə, hər hansı bir məsələyə görə insanları həbs edirlər. Amma Avropa Məhkəməsinin konvensiyasının dəqiq konkret qərarı var ki, əgər insan müqavilə öhdəliyini yerinə yetirə bilmədiyinə görə onu azadlıqdan məhrum etmək olmaz. Çünki müqavilə öhdəliyini niyə bunun adını çəkirəm? Müqavilə biri-birindən borc alır, deyir ki, mən 2 ayın ərzində bunu ödəyəcəm. 2 ay, 3 ay keçir, ödəyə bilmir, bu şifayət olsa müqavilə öhdəliyi pozuldu, yerinə yetirə bilmədi, düzdür. Axı, bunun işi hallaşın, niyə ödəyə bilmir, niyə ödəyə bilmir? Bəlkə müflis vəziyyətdədir. O Avropa düşünən o insanların biri Azərbaycana gəlsin, bəlkə müflis vəziyyətdədir, bəlkə imkanı yoxdur. Ona görə də o insanı həbs eləmək, tutaq ki, 50 min pul alıb, 2 ay söz verib, ödəyə bilmir, çıxart bunu məhkəmə tutaq, qətiyyən olmaz. Müqavilə öhdəliyinin yerinə yetirilməməsinə görə insanı azadlıqdan məhrum etmək olmaz. İndi belə deyək, Avropalı məntiqi ilə yanaşsaq, bugün MTK-lar hamıya müqavilə verir, müqavilə öhdəliyini eləməyiblər və ona görə bir cəza çəkməməsində yetərincə MTK rəhbərlər cəza çəkir. O məntiq düzgün deyil. Mən onu ümumiyyətlə qəbul edəmirəm. Çünki niyə? Yəni bir hüquqşünas kimi, vəkil kimi. Hüquqşünas kimi. Yəni siz məntiqinizə yanaşsaq, mən MTK-nın sahibiyəm, müqavilə ilə ona verir. Öz fikrimi deyirəm. Mən qərəbdə kimi tuturlar. Əkbər müəllim,
at çəkməyəcəm təbii ki, çünki istintaqdadır. Mən bu kvalını dünən oturub bir dənə apellyasiya şikayəti yazırdım. Apellyasiya şikayəti gəlib... Vaxtınız da var şikayət yazmaq, maşallah. Apellyasiya şikayəti yazanda baxdım, gördüm ki, mən məcbur oldum. Mən həmişə apellyasiya şikayətini 2-3 vərəq yazıram, çox yox. 8 vərəqdən ibarət apellyasiya şikayəti yazmalı. Onu heç kəs oxumayacaq. Niyə? Yox, məcbur oxuyacaqlar. Çünki hər bir cümləndən sonraki cümlə elədi ki, hakim onu oxuması rəyə partlayar. Ki, bu nədir, bu nədir? Orada götürüb, bir qadın bir qadından borcu alıb, borcu alıb. Qadif ödəyə bilməyib, yarısın qaytarıb, yarısın qaytara bilməyib, qadını həbs ediblər. Bu düzgündürmü? Özdə uşağı olan qadın, körpə uşağı olan qadın, sən bunu niyə qadının borcu qaytara bilməməsinə görə həbs edirsən? Bu nə dərəcədə? Bu biabırçılıqdır. Ona görə mən məcbur oldum. Bütün faktları ortaya qoyuram ki, tutmuşsunuz, buna ey məhkəmələr, yuxarı məhkəmə çıxın, bunun azadlığını təmin eləsin, bunu buraxsın, bunu... Amma bir şey də var. Və təxirə salma da mümkündür də, az yaşlı uşağı olduğu zaman o... Tək uşaqlı deyil. Yəni, borca görən yəhərsə onu. Mən incə misal çəkdim ki, müqavilə öhdəliyin yerini... Adam öldürməyib, bir şey eləməyib. Ataların bir dənə sözü var da, ataların bir sözü var. Deyir, su səngi harada sınar? Su başında. Suda sınar da. Məsələn, bax, xanım öz, belə deyək ki, bugünkü proqramda öz şəxsi həyatı ilə bir hüququn bir eyniləşməsini apardı. Yəni, bugünkü mövzuya uyğun özün çəkdiyi problemlər, yaşadığı o fəsadlar, istiraplar, eyni zamanda iki uşağın saxlanmasına mücadilə və vurğuladı ki, mən hətta həyat yoldaşımı əlbəttə tələb eləməmişəm. Və buna rəğmən, mən həyat yoldaşımı uşaqlar arasında mürov dağı yaratmamışam. Bütün səhra yaratmışam, belə deyəkəm, Ərəbistanın səhrası kimi. Yəni, görürsünüz, bax, bu günləri bizim məntiqimiz, bizim yanaşmamız ondan ibarətdir ki, bax, bu günləri, bax, fikir verin. Sizin məntiqinizlə, bu günləri cəza çəkmə müəssisəsində bəlkə mindən çox MTK rəhbəri cəzalıb. Hal-hazır mənim də cəzatım da var, sizin də cəzatınız da var. Və yüzlərlə, o yanaşma ilə, müqavilə öhdəliyini icra etmədi. MTK rəhbərlərinin cəza alması ola bilsin ki, əsaslıdır, haqlı. Niyə? Əgər MTK rəhbəri bir mənzili 2-3 nəfərə satırsa, o haqlı cəzalı... Orada müqavilə mövcudur, hə? Haqlı da, yox, burada müqavilə söhbət deyil. Sən vətəndaşın evini artıq götürüb başqasına satırsan. Pulunu almışsan bir vətəndaşın, onunla müqavilə bağlamışsan və o vətəndaş da arxa indi ki... Yox, Avropalar məntiqinə müqavilə öhdəliyini icra etmədi təqdir, buyurun. Mən ev alıramsa, mən mütləq arxiv spravkası tələb eləməliyəm, arayışı. Yox, MTK-dır. Olursa, nə deyib satır? Mənim qolum olmamanda. Olmadı. Müqavirəni dəyişdirirlər. Çox makinasiyalar olur bu qayda. Çox olur belə şeylər. Çox müdaxilələr olur. Mən özüm rast gəlmişəm, adi bir kağızdır. Haqlı tuturlar. Kağızın üstündə qol çəkdirirlər, ancaq orada o qanun yoxdur ki, bu ev sənindir. Biz də adətən oxumadan orada nə qanun yazılır, nə yazılır. Sığortada, məsələn, Nazirlər Kabinetinin qərarı biz onu bilmədən qol çəkir. Şiriflər olmalıdır 14. Amma gəl gəl, sığortanın müqaviləsində şirif olur 2. Mən onu lupa ilə görəmirəm. Görmək də olur. Onu oxumadan biz qol çəkirik. Ancaq orada nə yazılır? Təəssüf ki, bu belədir. Ona görə də mən şəxsən özüm ev alıramsa, mən onun bütün məcələlərini oxumamış, mən ona qol çəkmirəm. Mən onu oxuyuram. Bəlkə orada elə Slovya qoyulub ki, mənim evimi 2 aydan sonra, 3 aydan sonra bu insan, bu agentdə, agentdə sata bilər, ixtiyar var satmağa. Çünki mən qol çəkmişəm. Bax, o oxuyursunuz, düzgün olur, qolda çəkirsiniz. Buna baxmayaraq sizin aldığınız evi remont gedən müddətdə, təmir gedən müddətdə hələ bina başa çatmayıb, sizinlə xəbəriniz olmur. Başqa adama satırlar. Neyinizsə? Xəbərim olmuş. Həmən şərtlə, həmən ünvanı göstərdə. Bəs ona görə, onunla işimiz yox. Haqlıda tuturlar. MTK ilə bağlı mən istərdim fikir söyləyək. Bugün mülki profesyonel məcəllərinin 157 və... Vətəndaşın mənzilini niyə satırlar başqasına? Mülkünü də müsadirə edəməliyik. Yox, bir şey var da. Bugün mən hər bir insan qanun verəcək belə bir mövzu var. Mən keçən səfərdə Nigar xanımdan bir telefon əlaqəsi yaratdıq. Hərəkət və hərəkətlə törədilən cinayətlər olur. Bu günləri yetərincə hərəkətlə törədilən cinayətlərin nəticəsi olaraq cəza çəkmə müəssisəsində cəza çəkən yoldaşlar var. Vətəndaşlar var, vətəndaşlar olmayan şəxslər var. Siz ölkədə xaos olur. Hüququ mən hər zaman üst tutmuşam. Mənim bir qonşum var, deyir, bilməm, səni görəndə elə ancaq hüquq yadıma düşür. Sizə bir mövzuda sana bir sual verəm. O gün bir yoldaş var, mənim adımı yazır, telefonumu götürür, adımı yazır. Yazır, Əkbər kontaktdan çıxırkən qanun.
Deyirsən, əkbər qanun sənin təxəllüsün, dedim, onun arda var, oxumamışsın, qanun və icradır. İndi biz sizəcədir. Bugün cəmiyyətinizdə nüfus sahibləri nə qədər çox olsa, yəni qanun vericilər. Məsələn, bax, bugün də cəmiyyətimizdə ürək, böyrək həkimləri, başqa tibbin inkişaf etmiş sahələrində həkimlərimiz var. Nə xoş bizim halımıza. Məsələn, ürək köçürmələr var, böyrək köçürmələr var. Daha illər öncə hamı xarici istiyordu, amma bugün ölkəmizdə var. Məsələn, bu günləri hüquqda, belə deyək ki, 15-20 bundan qabaq heç kəs hüquqdan danışmırdı. Amma bu günü görün, vəkildə kollegiyasına, anan mərmə minnətdarımızı bildiririk. Kollegiya rəhbəri gələn sonra kollegiyanın inkişafı, onun perspektivləri, eyni zamanda kollegiya axımı. Məsələn, sizin kimi insanlar bugün bizim sıramda fəaliyyət göstərməsi, belə bir hüquqşünasın bizim sıramda daxil olması, bu bizim baş ucalığımızdır. Yəni, hüququ biz təbliğ edirik, hüquq bizim simamızda tanınır. Əkbər müəllim, son dövrdə mən özüm də bəzən təhlil aparıram. Ölkənin təhsil və bilik səviyyəsinin inkişafının nə dərəcədə olmasın təhlil edirəm ki, biz 20 il bundan qabaqcından nə qədər fərqliyik, 10 il bundan qabaqcından təcrübə göstərir ki, Azərbaycan doğrudan da çox sürətlə və iri addımlarla bütün sahələrdə inkişaf edir. Bu mənə bir vətəndaş kimi ləzzət verir, mən sevinirəm buna. Təkcə hüquqşünaslıq sahəsində yox, bizim hüquqşünaslığımız sahəsində böyük inkişafımız var. Bizim həkimlər sahəsində toxunduğuz o məsələyə, həkimlik sahəsində. Mən inanıram ki, 5-10 il keçəcək, biz həməşə bizim insanlar üst tutub gedirdi Avropaya, başqa ölkələrə, yaxud ən qısası Türkiyə kimi respublikalara, yaxud İzrailə və digər ölkələrə. Əminəm ki, birazdan onlar axışıb gələcək bura ki, Azərbaycanda həmi yaxşı həkimlər var, həm də ucuzdur, səhiyyə ucuzdur. Xarici ölkələrdə çox-çox səhiyyə bahadır. MFT-nin barı mən sizin Nigar hanım fikir söyləyəsiniz. 157-158-ci maddə. Mülki prosesi olmayacaq, bu iki maddəsini mən çox mühüm tərəqqi hesab edirəm. Çünki təbii ki, qısa müddətli deyil də, amma iki tərəfdən birinin, övladının zərurət yarandığı halda xarici ölkəyə aparmasının qısa müddətli hüququnun təmin olunmasını şəxsən mən alışlayıram. Aydın, buyurun. Ümumiyyətlə, maddə ilə bağlı danışmaq istəyirəm. Kimlər müraciət edə bilər? Maraqlı şəxslər və arbitraj mübahisəsinin tərəfləri. Və onların tələbləri nədən irəli gələ bilər? Onların hər hansı bir gələcəkdə təmin olunması problem yaradacaq hüquqlarının bərpa və yaxud hər hansı bir hüquqlarının qorunması ilə sıradan çıxılacaq və bərpası mümkün olmayan məsələlər. Yəni, əgər şəxs düşünürsə ki, yəni mən bunu belə qoysam, müraciət etməsəm, gələcəkdə bu mənim hər hansı bir hüququmun təmin olunması, bərpa olunmasına maneçilik törədəcəksə, həmin şəxslər məhkəməyə ərizə ilə müraciət edirlər. Məhkəmə işi icraata qəbul etdikdən dərhal sonra işi qəbul edir, o barədə qərardad çıxardır və bu qərardad artıq icra üçün əsasdır, amma işin mahiyyətini dəyişdirmir. Yəni, iddiaya qədər verilmiş müvəqqəti təmin tədbiri ilə bağlı ərizə hər hansı bir hərəkəti, misal üçün, qadağan edə bilər, hərəkətsizliyin qarşısını ala bilər, ölkədən çıxış hüququnun məhdudlaşdırılmasına gətirib çıxara bilər, hər hansı bir əmlakin satılmasının qarşısını ala bilər və bu kimi gələcəkdə problemlər yarada biləcək halların qarşısını ala. Sadəcə müvəqqəti dayandırır. Haqlısınız, mən uzun müddət inzibati qisət məhkəməsi bir fəaliyyət göstərdim məhkəmə sistemində. Bizdə bir vətəndaş, xarici vətəndaş Azərbaycan ölkəsinə mal gətirmişdi. Tez xarab olan mallar, yəni yenti məhsullar idi. Marajın dəyətə. Dərhal həll olun. Məhkəməyə ərizə verdi, bizim çox bir dəyərli hakimimiz var, adını qeyd eləməyəcəm, bir Bakının məhkəmələrin sədri biridir. O dərhal bir MTT verdi və onun kömürtdən çıxarılıb ambara yerləşməsi ilə bağlı qərar verdi. Mən çox xoşum gəldi və o hakimə də özüm minnətdarlıq verdim. Mən onda belə deyək ki, hesab etdim ki, bu mütərəqqi bir normadır. Yəni, MTT olmasaydı, Azərbaycan qanunvericiliyində o MTT olmasaydı və bu günləri onun gətirdiyi məhsullar kömürdə zay olacaqdı və ona küllü miqdarda ziyan vurulacaqdı. Bax, bu MTT-nin üstü bundan ibarətdir. Bizə ayrılan vaxt yekunlaşmaqdır. Pərvan xanım, buyurun, sizin də fikriniz alıb bəzi məsələlərdə. Mən də bəzi məsələlərdə əsas məni doğrudan maraqlandıran bir ana kimi evlatlarımızın xarici dövlətlərdə universitetə qəbul olmağına dövlət birinci dərəcədə yanaşmalıdır, onların icazəsinə qərar verir. Artıq dövlət bağlı məsələni həll elədi. Dövlətimiz Azərbaycan dövləti Miqras Haqqına Qanun 11.2-ci maddəsindən dəyişin edilməsi ilə bağlı tövsif ünvanlayıb Milli Məclisə. Yəqin o artıq konstitusiyanın qərarları üst hüquq hesabı olunur da bilirsiniz. Konstitusiya qanunu bərabərdir. Əgər Konstitusiya Məhkəməsinin belə bir qərarı varsa, artıq mən hesab edirəm ki, onun icrası da digər orqanlar üçün məcburdur.
Bəli. Bir kəlmə deyin, mövzu yükləşdirək. Mən Pərvanə xanımın sözünə əlavə olaraq demək istəyirəm ki, bizdə o qanunlar o qədər yüksək səviyyədə və dəqiq təmin olur ki, çox üzr istəyirəm, özümdən misal çəkəcəm. Xaricə köçməyin astanasında olan bir insan kimi, yoldaşım başqa ölkədədir, mən Bakıdayam. Bizim övladımız başqa bir xarici ölkədə anadan oldu. Təbii olaraq, mən ona Azərbaycana elektron viza deyilən bir viza var, onunla daxil etdim, xarici pasport. Bax, üzr istəyirəm, elə gələn səhvəsi dəvət edəm, oradan başlı danışarıq. Hörmət tamaşaçılar, bizə ayrılan vaxt yekunlaşmaq üzrədir. Bu günləri Azərbaycan Respublikasının Konstitusiyası 28-ci maddəsi və icra haqqında qanun 84-1-ci maddəsi xüsusilə də mülki proseslər məcəllənin 157-158 maddələrinin həm dispozisiyası, həm sanksiyasından bağlı fikir mübahisə apardıq dəyərli ekspertlərimizə. Bizə ayrılan vaxt yekunlaşmaq üzrə sağ olun. Gələn görüşlərə qədər Allah dövlətimizi və millətimizi qorusun.